Təbiətin əsas hissəsini təşkil edən ağaclar, kollar və güllərdir. Yaşadığımız yay mövsümünün günəşli havası onları təhlükə ilə üz-üzə qoyur. Elə bu səbəbdən də ağacların belə havalarda məhv olmaması və vaxtında bol məhsul əldə etmək məqsədi ilə müəyyən tədbirlər həyata keçirilir. Bağbanımız ömrünün çox hissəsini bağçılığa həsr edən Buzovna sakini Mirzəmi Əkbərovdur. O, gənclik illərindən bugünə kimi həyətindəki sahədə yüzlərlə ağac yetişdirib bəst eləyib. Əziz televiziya tamaşaçıları, biz bugünkü verilişimizi Buzovna kəndində aparacaq. Qısaca olaraq Buzovna haqqında tamaşaçılarımıza məlumat verəcəyik ki, Abşeronun digər kəndləri kimi Buzovna kəndi də öz coğrafi mövqeyinə görə insanları özünə cəlb etmiş. Buzovna insanların diqqətini cəlb etmiş və bura axın olmuş, gəlib burada həyət almış, bağ salmışlar. Buzovna demək olar ki, 4 hissədən ibarətdir. Yuxarı məhəllə deyirlər, Nazranlı məhəlləsi, orta məhəllə deyirlər, kəndin içərisi, bir aşağı məhəllə deyirlər. Aşağı məhəllədə demək olar ki, Tuğay bağları yerləşir və kənd evləri də həmən sahədə yerləşir və bir də Buzovnanın yuxarı hissəsi, mən deyərdim ki, ora zirvə demək olar, çünki həmən zirvədən dəniz sahilinin görüntüsü demək olar ki, insanları özünə cəlb etmişdir. Buzovna qədim zamanlardan öz tarixinə görə mədəniyyət abidələri, dini ocaqlarımız olub, bizim qədəmgah kimi, Əliyağı kimi dini ocaqlarımız olub. Ondan əlavə böyük bir cümə məscidimiz olub. 100 il bundan qabaq həmən məscidi tikiblər. Müəyyən səbəblərdən məscid yarımçılıq qalmışdı. Hal-hazırda 2009-cu ildə cümə məscidi tikilib, kənd möminlərinin istifadəsinə verilmişdir. Hal-hazırda Buzovna kəndi demək olar ki, inkişafdadır. İnsanları demək olar ki, həm kənd təsərrüfatı işləri ilə məşğuldular, həm heyvandarlıqla məşğuldular. Ondan əlavə kəndin müəyyən hissəsində başqa sahələrdə çalışan, məsəl üçün, bəzi insanlar balıqçılıqla məşğuldur, kəndin yuxarı hissəsinin adamları bəzi balıqçılıqla məşğuldurlar, tərəvəz məhsulları əkilir. O cümlədən bizim Buzovna kəndində Tuğay bağları deyilən böyük bir ərazi hal-hazırda da var. İndi düzdür, onu məsəl üçün torpaqlar paylanandan sonra veriblər xalqın istifadəsinə, hər kəsən 10-15 ton torpaq götürüb. Onlarda da bizim qədmi üzüm növlərimiz var. İndi də onlara məsəl üçün diqqət yetirilir, insanlar onları qoruyub saxlayırlar. Ondan əlavə kəndin yuxarı hissəsində zeytun bağlarımız olub, əncir bağlarımız olub, hal-hazırda indi də var, badamlıq deyilən sahə var. Demək olar ki, Buzovnanın hər sahədən biz fikir versək, Buzovna inkişaf etmiş kəndlərdən biridir. Azərbaycan qədim üzümçülük diyarıdır. Burada təbii iqlim şəraiti üzüm bitkisi üçün çox əlverişli olduğundan hər cür sort yaranıb. Tez yetişən, uzun müddət saxlanmağa davamlı, yüksək şəkər toplayan, ən çox məhsul verən üzüm sortları bizim diyarda becərilib və becərilməkdədir. Azərbaycan üzümü və ondan hazırlanan yüksək kalorili ərzaq məhsulları bədənə gümrahlıq verir. Elə bu səbəbdən ibtidai insanlar onların təsərrüfat fəaliyyətinin əsas formaları olan ovçuluq və bağçılıqla yanaşı meşələrdən yabanı meyvə və gilə meyvə, o cümlədən cır üzüm toplayıb ondan dadlı qida məhsulu kimi istifadə ediblər. Onlar diqqətli olsunlar, biz verilişi aparanda
Lab lazım olsa, məsəl üçün, yanlarına dəftər qələm qoysunlar. Mən danışdığım söhbətin müəyyən hissələrini özlərində qeydiyyat aparsınlar. Çünki bizə müraciət edən çox olur, gəlirlər, bu yaşıl budama necə olur? Hal-hazırdırsa biz yaşıl budamanın vaxtındayıq. Biz iki dəfə eləmişik, üçüncünü iki günə, üç günə başlayacaq. Tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm, əgər yaşıl budama olunmasa, biz keçən verilişimizdə də müəyyən qədər danışdıq bu haqda, ancaq ki, baxıram, görürəm, yenə bizə müraciət edənlərin sayı çoxdur. Ona görə mən məsləhət bildim özümə ki, bugün də az da olsa mən tamaşaçılarımıza yaşıl budama haqqında məlumat verim ki, bu çardaqda necə yaşıl budama aparmaq lazımdır, işballerdə necə yaşıl budama aparmaq lazımdır. Hazırda biz burada 5-10 dana üzüm tingində yaşıl budama aparmamışıq. Onu tamaşaçılarımıza göstərmək istəyirəm ki, onlar da öz həyətlərində bu işi görsünlər. Məsəl üçün, bizə müraciət edirlər ki, biz 2 ildir əkmişik üzüm tingini, hələ yerə yapışıb, heç inkişaf eləmir. Ancaq biz bunları bu il əkmişik, hələ bunların üstündə çox nəzarət olmayıb, işçi qüvvəmiz az olduğuna görə başqa sahələrdə çalışırlar. Ancaq bir dəfə, iki dəfə burada biz yaşıl əməliyyat aparmışıq. Bax, məsəl üçün, bu üzüm tingi, bax, bu gələk bir 15 gün bundan qabaq qırılaydı. Bax, bu yarpağın dibində bic deyirik biz ona, haramı biclər. Onlar qırılır. Haramı biz ona görə deyirik ki, bu yuxarı getdiyinə görə onun boynun inkişafının qarşısını alır. Biz bunları qırmaqla biz onu yuxarı getməsi üçün şərait yaradırıq. İndi hal-hazırda bax, tamaşaçılar diqqətli olsunlar, hansını qırırlar. Məsələn, biz başa salırıq ki, yaşıl budama bu cür eləmək lazımdır. Bəzisi gedir, bici bığır qırmaq əvəzinə yarpaqlarını qırır, yarpaqlarını da qırmaq qəti qadağandır. O vaxt yarpağı qırırlar ki, o yarpaq üzə qocalır. Yəni, biraz köhnəlir aşağı hissələrdən, gün görməyən yerlər. Ancaq yuxarı hissələrdən qəti yarpağı qırmaq olmaz. Ona görə ki, bax, bunu qırmasın, bu iplər, üzüm tingləri bir-birinə ilişəcəklər və nəticədə onları, məsəl üçün, bir istiqamətdə yönəltmək olmayacaq. Onun üçün lazımdır ki, bunları vaxtında, heç olmasa həftədə bir kərəm, bunları qırmaq lazımdır ki, bunlar öz istiqaməti ilə hərəkət edəsin. Abşeron küləklər şəhəridir. Hal-hazırda da bu günləri biz çəkiliş apara-apara külək var. Düzdür, biraz çətinlik yaradır. Ancaq ki, biz çəkilişi davam elətdiririk ki, tamaşaçılarımıza dəqiq məlumat verək. Gələn bu 5 gün, 10 günün içində bu iş görülməlidir ki, onlar tez bir zamanda gələni üçün bar ala bilsinlər. Bu tinglərdən ki, istən təxminən biz bax dayandığımız sahə 3 il bundan qabaq burada heç nə yoxdur. Mən tamaşaçılarımızın indi baxanlar bəlkə bilir, müntəzəm çəkilişlər aparmışıq burada başqa sahələrdə. Baxıblar, görürlər ki, burada məsəl üçün keçən il az qalxmışdı bu yana təxminən 2 metrə, 2 metrə yarım. Bu illəri biz bunu demək olar ki, 60% burada demək olar üzüm var. Məsələn, o kişmişdir, burada şanı var, burada qara kişmiş var. Demək olar ki, 4-cü il evin demək olar hər tərəfi üzümlə bağlanacaq. Həmi ev üçün kölgəlik olacaq, həmi də üzümün məhsulunun, məsəl üçün, yaraşığı olacaq. Həmi də dəricəyik, yiyəcəyik, pay verəcəyik, məsəl üçün, bu işləri biz görəcək. Ondan əlavə, bizim indi arxa hissədəki yaşıl budama tingləri qalıb, biz indi bu ilə
məşğul olmayacaq ki, bunu bir ikisini biz tamaşaçılarımıza göstərdik ki, onlarda bu sahədə bir təəssürat yaransın. Onlar da öz həyətlərində yaşıl budomanı bu cür aparsınlar. Bağban məsləhət görür ki, yağışın verdiyi nəmi torpaqda saxlamaq üçün onu belləmək lazımdır. Belləmə zamanı torpaqda olan məsamələr kəsilir, orada olan nəmişliyin buxarlanmasının qarşısı alınır. Nəticədə ağacın yarpaqları, məhsulu və kökü daha yaxşı formalaşır. Hacı Mirzəmi bildirir ki, bitkilərin yanında, ləkdə, ətrafda olan bütün alaqlar təmizlənməlidir. Bu zaman ağacların kök sistemi daha güclü olur. Bizə müraciət edirlər, deyirlər, biz 20 il bundan qabaq biz bağ salmışıq. İndi bağ, məsəl üçün, zəifləyib, gücdən düşüb, məhsuldarlığı azdır. Mən, demək, onlara müraciət edirəm. Həmən sahə, demək olar ki, dərin şumlanmalıdır. Səbəb nədir? Bunun inkişaf eləməməsinin səbəbi odur ki, neçə illər, 20 il ərzində bunun kök sistemində, gövdəsində köklər inkişaf eləyib, ilbeyl köklər bir-birinin üstünə təbəqə şəklində oturub, torpaqdan, havadan, torpaqdan kötüklər hava çəkə bilmir. Oksigeni, demək olar ki, kök sistemi ala bilmir. Ona görə ki, köklər torpağın altında sıx bir-birinin üstünə oturub. Onun üçün hər il o hələ üzdə süd kökləri ilə dolanır, alt kök ata bilmir. Onun üçün payız ayı gələndə həmən üzüm sahəsini plantaj eləmək lazımdır, yəni şumlamaq lazımdır. Təxminən bir 50-60 iri sahələri kötanla bütün o kök sistemi dağılmalıdır. Kök sistemi dağılmalıdır, o təzədən kök atmalıdır. Nə qərdə şumlansa da onun biz tam köklərini biz ləğv eləyə bilmərik, çünki o neçə ilin meynəsidir. Da bir dənə kökü də qalmış olsa, üzüm elə meyvədir ki, bir dənə kökü də qalmış olsa onun torpaqda olan bütün üzvi mikroelementləri özünə cəlb edəcək və bir ilin içində ətrafını yenə kök basacaq, inkişaf mərhələsində olacaq. Onun üçün tamaşaçılarımız mütləq o həmin bağı möhkəm şumlamalıdırlar, dərin və dərin şumlayandan sonra ora gübrələnməlidir. Yay fəsli həm otaq, həm də çöl bitkiləri üçün xəstəlik və ziyanvericilərin ən çox artdığı dövrdür. Bu səbəbdən də vaxt itirmədən onlara qarşı mübarizəyə başlayaq. Bəs ziyanvericiləri və xəstəlikləri tanımadan, onlara qarşı xüsusi preparatları bilmədən necə tədbir görək? Hacı Mirzəmi bildirir ki, xəstəlik və ziyanvericilərin qarşısını almaq üçün vacib şərtlərdən biri əkilən toxum, qələm, ağac və kol tinglərinin əkindən qabaq sağlam olmasıdır. Bundan əlavə bitki əkilən